Dədəli Əsgər Ocağı İctimai Birliyi təqdim edir. Fəxrəddin Salim, Qəzəl, Professor Ələddin Allahverdiyevə həsr olunub. Elm ilə eşq adlı bir aləmdə gördüm alimi. Tanrıdan miras qalan Adəmdə gördüm alimi. Dad edir, fəryad edir cəhlin əlindən dəmbədəm. Daimə min qüssədə, min qəmdə gördüm alimi. Nəğməsi bülbül kimi gülşəndə avaz eyləyir. Hər məqamda zildə gördüm, dəmdə gördüm alimi. Nur olub zülmət gecə düşdü cahan baxçasına. Süb çağı gül kimi şəbnəmdə gördüm alimi. Elm ilə başlandı, elm ilə bitir bu kainat. Çünki həm Adəmdə, həm Xatəmdə gördüm alimi. Dərdinə dünya fəqət elm ilə tapmış şarəni. Hakimi Loğman ilə məlhəmdə gördüm alimi. Salimin şövqü bu dəm usta Ələddindən gəlir. Mən bu axşam ayrı bir görkəmdə gördüm alimi.